Bugün Atatürk mərkəzində Alpaqut Turan döyüş tənəsi üzrə 1-ci dünya çempionatında iştirak etmək üçün ölkəmizə gəlmiş xarici ölkə təmsilçilərinin iştirakı ilə beynəlxalq konfrans keçirildi. Konfransda Dünya Alpaqut Federasiyasının prezidenti, Milli Məclisin deputatı Nizami Cəfərov, Federasiyanın 1-ci vitse prezidenti, Milli Məclisin deputatı Qənirə Paşayeva, Federasiyanın idarə heyətinin sədri, Alpaqut döyüş sənədinin müəllifi Qutsan Vazif Namazov, eləcə də dünya çempionatında iştirak edən Azərbaycan, Türkiyə, Pakistan, Almaniya, Əfqanistan, Rusiya, Hindistan, Gürcüstan, İran, Kamerun, Türkmənistan, Nigeriya, Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Nepal, Ukrayna rəsmi nümayəndələri iştirak və çıxış etdilər. Alpaqut döyüş sənətinin müəllifi Qutsan Vasif Namazov tədbir iştirakçılarını salamlayaraq qeyd etdi ki, bu döyüş sənətinin dünyada rəğbət qazanması həm də onun tanınması deməkdir. Alpaqut Federasiyasının prezidenti, Milli Məclisin deputatı Nizami Cəfərov isə qeyd etdi ki, bu döyüş növü eyni zamanda mübarizliyin, əzmin və sülhün çağırıcısıdır. Digər idman növləri kimi Alpaqut döyüş sənəti də inkişaf edir. Bugün Azərbaycanda idmana göstərilən diqqət və qayğının nəticəsidir ki, artıq ölkəmiz bir çox mötəbər idman yarışlarına ev sahibliyi edir. Keçiriləcək dünya çempionatı da bunun bariz nümunəsidir. Milli Məclisin deputatı, Federasiyanın vitse prezidenti Qənirə Paşayeva dünya çempionatında iştirak edəcək alpaqutçulara uğurlar arzuladı. Sonra təşkilatı məsələlərə baxıldı və Yeni Azərbaycan Partiyasının Pirallahı rayon təşkilatının sədri Hikmət Şikarov, S1 döyüş liqasının prezidenti, eyni zamanda Dünya Alpaqut Federasiyasının ictimai əlaqələr üzrə vitse prezident seçildi. Pirallahı rayon icra hakimiyyəti başçısının müavini İsmail Əliyev isə S1 döyüş liqasının 1-ci vitse prezident seçildi. Həmçinin S1 döyüş liqasının 2-ci vitse prezidenti, dünya və Avropa çempionu, bir sıra beynəlxalq yarışların qalibi Mərdan Əliyev seçildi. Təşkilatı məsələlərdən sonra yeni seçilənlərə və tədbir iştirakçılarına hədiyyələr təqdim olundu. Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatının sədri, S1 döyüş liqasının prezidenti və Dünya Alpaqut Federasiyasının ictimai əlaqələr üzrə vitse prezidenti Hikmət Şikarov ona göstərilən yüksək etimada görə federasiyanın rəhbərliyinə və bütün üzvlərinə öz minnətdarlığını bildirdi və qeyd etdi ki, Azərbaycanda idmanın inkişafı dövlət qayğısı ilə əhatələnib. O bildirib, əbəs deyil ki, bugün ölkəmizdə bir sıra beynəlxalq tədbirlər keçirilməklə yanaşı dünya və Avropa çempionatları üzrə müxtəlif yarışlar da keçirilir. Bütün bunlar ölkəmizin bütün sahələrdə əldə etdiyi inkişafın bariz nümunəsidir. Şəfiqə Dadaşova, Orxan Vahidoğlu, Nurlan Məlikzadə, 2 Sahil TV.